İsrail ordusunun Qəzzanın cənubunu tərk etməsi ilə bağlı məlumat müzakirələrə səbəb olub. Xüsusilə Təl-Əvivin Xan Yunis şəhərindən diviziyasını geri çağırması bir qədər sensasiya doğurub. Məsələnin səbəblərinə gəlincə isə bu istiqamətdə bir neçə arqumentlər səsləndirilir. İlk olaraq bildirilir ki, hazırda şəxsi heyətin təchiz edilməsi istiqamətində işlər aparıldığı üçün indiki halda sözü gedən proses baş tutub. Digər tərəfdən hərbi kadrların istirahət etməsi üçün bu addımın atıldığı da ehtimallar sırasındadır. İsrailin Xan Yunis şəhərindən geri çəkilməsini Rəfahda yeni hərbi əməliyyata başlaması ilə əlaqələndirənlər az deyil. Son dönemlerde Rəfaha hərbi müdaxilə planları üzrə işleyen Təl-Əvivin indiki halda əsas istiqamətini bu yönə çevirməsi heç də təəccüblü görünmür. Ekspertler belə hesab edirlər ki, Qəzzanın şimalında baş verənlərin cənubda da yarana biləcəyi istisna edilmir. Belə olan təqdirdə İsrailin beynəlxalq təzyiqlərlə üz-üzə qalacağı ehtimal sırasındadır. Uzun müddət ərzində ABŞ tərəfi xüsusi olaraq İsraili bu hücumdan yayındırmağa cəhdlər etdi. Bundan bağlı bir neçə danışıqlar aparıldı. Çünki bu hücum faktiki olarak həm də ABŞ'ın İslam dünyası ilə münasibətlərində problem yaradacaq bir hücum olacaq. Xüsusilə də Misir konkret olarak öz sərhəd bölgəsində, yəni Rəfah bilirik ki, Qəzza zolağı ilə Misir arasında sərhəd qapısıdır. Həmin istiqamətə hücumu özü üçün təhlükə hesab edir. Çünki çoxlu sayda insanın faktiki olarak sərhəddən Misir tərəfə keçmək ehtimalı var hərbi əməliyyatlar səbəbindən. Və ikinci bir tərəfdən də Misir faktiki olarak Qəzza zolağı ilə, yəni Fələstinlə əlaqələrini itirmiş olacaq, əgər Rəfa istiqamətində əməliyyatlar aparılacaqsa. Digər tərəfdən İsrail və İran arasında müharibə ehtimalları gündən günə artır. Məsələnin maraqlı məqamı isə bütün bu proseslərin Təl-Əviv və Tehran arasında gərgin münasibətlər fonunda meydana çıxması ilə bağlıdır. İsrail ordusunun rəsmiləri açıqlamalarında həm İranın mümkün hücumlarına, həm də Rəfaha hərbi müdaxilə etməyə hazır olduqlarını bəyan edirlər. İsrailin hazırki hədəflərini analiz edən şərhçilərin fikrincə, Təl-Əvivin hazırda güclü müdafiə sistemlərinə malik olması bu istiqamətdə addımlarını daha da möhkəmləndirir. Bundan başqa İsrail İranın mümkün hücumlarının baş verəcəyi təqdirdə yeni elektromaqnit impulslu silahlardan istifadə ilə hədəfləyir. Bu müdafiə sistemi, elektron cihazları, infrastrukturu məhv etmək gücünə malikdir. Məhz bu səbəbdən İranın birbaşa İsrailə hərbi müdaxiləsi yaxın perspektivdə görünən deyil. Buna baxmayaraq, digər bir qrup ekspertlər isə düşünürlər ki, Tehranın proksi qüvvələrinin Rəfah istiqamətində İsrailə qarşı hərbi əməliyyat aparacağı istisna edilmir. Mən hesab edirəm ki, İsrail tərəfində bir əminlik var ki, İran hazırki mərhələdə İsrailə birbaşa hücum edə bilməyəcək. Olsa-olsa Həmas üzərindən, Livanda yerləşən Hizbullah qruplaşması üzərindən və Yəməndəki Husilər üzərindən İsrailə təzyiq və təhdidlərini artıracaq ki, zaten 7 oktyabrdan sonra İsrail tərəfi təkcə Həmas qruplaşması ilə deyil, eyni zamanda Hizbullahla, Husilərlə döyüş şəraitində fəaliyyətini davam etdirir. Qərb mediasının məlumatına görə İran İsrailin hava hücumuna cavabı Qəzzada atəşkəs əldə olunacağı təqdirdə imtina edə bilər. Bu istiqamətdə Tehran Vaşinqtonu məlumatlandırıb. Belə ki, onlar belə hesab edirlər ki, Ağ Ev vəziyyətə nəzarət etsə və Təl-Əvivi atəşkəsə sövq edə bilsə, Tehran da İsrailə qarşı hərbi müdaxilə fikrindən əl çəkəcək. Ekspertlərin sözlərinə görə, Təl-Əvivin həm siyasi, həm hərbi sahədə addımlarından görünür ki, İsrail yaxın perspektivdə atəşkəs danışıqlarına getməyəcək. Hazırda ordu daha çox öz hədəflərini icra etmək üzərində çalışır.